Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox-çox təcili formada, görünən bütün əşyaları ilə birlikdə, ümumi sahəsi 70 kvadrat metrdən ibarət, bu ev üçün bu günə təyin olunub qiymət 36.500 manat. Bəli, 36.500 manat, heç bir yanlışlıq yoxdur. Gəlin ətraflı evlə tanış olaq. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi geniş bir qonaq otağı qarşılayır. Gəlin sağdan davam edəyək tanış olmağa. Sağda evin mətbəx sahəsidir. Vaxtı ilə bu gördüyümüz mətbəx otaq kimi istifadə olunub. Mətbəxsi zalın başından yığılıb. 3 otaq olub. Hal-hazırda ev sahibinə 3 otaq ehtiyacı olmadığı üçün 2 otaq kimi istifadə edir. Bura evin daha bir otağı. Yataq otağıdır, tam dolu əşyalı formada satılır, dəyərli dostlar. Elektronika xaric, qalan bütün əşyalar satılarkən qalır. Evin kiçik bir həyəti də var. Tanış olaq, videonu yekunlaşdıraq. Xırdalan şəhərində Xəzinə Palasa Günlar restoranına yaxın bir məsafədə yerləşir. 20 yanvar Əcəmi metrosuna işləyən avtobus dayanacağına haradasa 200-250 metr məsafədir. Bu, sanitar qovşaq, bu gördüyünüz isə istipoldur. Qaz, su, işıq, bütün kanallar da ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə də qoşulub. Qiymət 36.500 manat. Xırdalan şəhəri, sağ olun, salamat qalın.